Onlar vətən müharibəsində öz canları, qanları bahasına işğalda olan torpaqlarımızı azad etdilər. Bizi qalib ölkənin qalib vətəndaşına çevrildilər. Bu cür igid oğullardan biri də şəhid Elməddin Namazovdur. Ailədə iki bacının bir qardaşı olan Elməddin Namazovu valideynləri vətənpərvər, torpağa bağlı bir övlad kimi böyüdüblər. Təhsil aldığı Gəncə şəhər İnteqrasiya təlimli internat gimnaziyasında oxuduğu müddət ərzində də həmişə vətənpərvərliyi ilə seçilib. Şəhər təhsil işçiləri, Azad Həmkarlar İttifaqı və gimnaziyanın nümayəndələri şəhidin ailəsi ilə görüşüblər. Döyüşə könüllü gedən Elməddinin qəhrəmanlığından danışılıb. Onun Füzuli və Qubadlı istiqamətində gedən döyüşlərin birində qəhrəmancasına şəhid olduğu xatırladılıb. Ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə və döyüşdə fərqlənməyə görə meydalları ilə təltif olunub. Oğlum da vətən uğrunda şəhid oldu. Vətən sağ olsun. Mən oğlumdan qürur duyuram. Oğlum vətənə bağlı uşaq idi, dinə bağlı uşaq idi. Atasına, anasına sadiq uşaq idi. Baş komanda İlham Əliyevə təşəkkürümü bildirirəm. Allah canını sağ eləsin. Mənim həyatda yəni qardaşım yoxdur. O insan orada bir ay müddətində mən oldu qardaş. Hər bir birinci gələn komandaya bu insan özün qabaq atır. Birinci, bütün komandalarda birinci yəni bu insan deyirdi ki, məndən sonra kimsə hərəkət eləsin. Yaralılarımız qalırdı, yaralının arxasınca qaçırdı. Hücum əmri gəlirdi, hücumun arxasınca qaçırdı. İgidliklə də şəhid oldu. Gəncə şəhər İnteqrasiya təlimli internat gimnaziyasında oxuduğu müddətdə yoldaşlarının, eləcə də müəllimlərinin hörmətini qazanan şəhid bu gündə qürur və fəxrlə anılır. Gimnaziyada 3 şəhid var. Mən onların üçünün də riyaziyyat müəllimi olmuşam. O şəhidlərdən biri Elməddin Namazov Nəsiboğlu, biri Səyyar Arazov, biri Məmmədov Orxan. Bunlar üçü də mənim şagirdlərim olubdu. Çox vətənpərvər uşaqlar idilər. Onunla yanaşı, oxumaqda, tərbiyədə həmişə şagirdlərdən seçilirdilər. Elə seçildikləri kimi bugün vətən uğrunda da gedib şəhid oldular. Şəhidlər ölmür, şəhidlər yaşayır. Bu valideynlər öz uşaqlarını seçilmiş şəkildə tərbiyə, vətənpərvər böyüdüblər ki, bugünkü gündə onlar gedib vətən uğrunda belə şəhid olublar. Görüş zamanı bu cür qəhrəman, vətənpərvər oğulların sayəsində işğala son qoyulduğu Azərbaycanın zəfər çaldığı bildirilib. Elnur Vahidoğlu, Ceyhun Elbirsoğlu, Gəncə.